Türkiyədə tez-tez müharibə başlayır, böhran yaxınlaşır, vətəndaş müharibəsi olacaq kimi fikirləri ilə gündəmə gələn jurnalist Ərol Mütərcimlər ölkə başçısı Rəcəb Tayyib Ərdoğanla bağlı şok iddia irəli sürüb. Axaraz xəbər verir ki, bu barədə Mütərcimlər sosial şəbəkə hesabında yayımlanan videoda danışıb. 2023-cü ildə Tayyib bəyin namizədliyi yoxdur. Bu və ya digər formada geri çəkiləcək 2023-cü ildə olmayacaq. Bundan sonra özünə xoşbəxtlik axtaran insanlar hesablarını düzgün tutsun. Ömrünüz varsa, 2023-cü ildə yenidən danışarıq. Nəvələri ilə oynamağı sevir. İcazə verin, gedib nəvələri ilə oynasın, deyə jurnalist bildirib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.